Kanala hoş geldiniz. Abunə olmağı unutmayın. Videonu sona qədər izləyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Xəzər televiziyasının 103 min xanım aparıcısı işdən çıxıb. Dentas xəbər verir ki, diktor Nigar Mirzəyevə Xəzər televiziyası belə yollarını ayırıb. Onun hansı səbəbdən işdən çıxması barədə məlumat verilməyib. Qeyd edək ki, Mirzəyevə bundan əvvəl Astridə birinci dərəcəli diktor vəzifəsində olub.